Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sosial təminat növləri üzrə ödənişlərdə artım dinamikası 2021-ci ildə də davam edir. Sfera AS xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu ilin yanvar-fevral aylarında həmin istiqamətlər üzrə ümumilikdə 2,13 milyon adək şəxsə ödənişlər edilib. Qeyd olunan sosial təminat növləri üzrə əhaliyə ötən ilin eyni dövrünə nisbətən 7,1% və ya 67,4 milyon manat çox olmaqla 1 milyard 21 milyon manat vəsait ödənilib.